Qafqaz Müsəlmanları İdarəsinin Qazilər Şurası və Elmi Dini Şurasının Məhərrəm ayı ilə bağlı fətvasına əsasən Hicri 1441-ci ilin başlanğıcı Məhərrəm ayının 1-i, miladi təqvimlə 2019-cu il sentyabrın 1-inə, Aşura günü isə sentyabrın 10-una təsadüf edir. Bugün Azərbaycanda məscidlərdə Aşura mərasimləri keçirilib. Bakının bəzi məscidlərində isə bu tədbirlər böyük izdihamla müşahidə olunub. Avropa Şurası Parlament Assambleyasının prezidenti Lilian Moripaske sentyabrın 11-12-sində Azərbaycana səfər edəcək. Turan İnformasiya Agentliyinin Avropa Şurasının Bakıdakı nümayəndəliyinə istinadən verdiyi xəbərə görə, Paskenin Bakıda Azərbaycan prezidenti, parlamentin spikeri və Xarici İşlər Naziri ilə görüşləri planlaşdırılıb. Bundan başqa AŞPA prezidentinin Milli Məclisin bir sıra komitələrinin üzvləri və Azərbaycanın AŞPA-dakı nümayəndə heyəti ilə də görüşləri nəzərdə tutulub. Sentyabrın 11-də günün ikinci yarısında Paskeyə Avropa Şurasının 70 illiyini həsr edilən Bizim Hüquqlar, Bizim Azadlıqlar, Bizim Avropa mövzusunda dəyirmi masada iştirak edəcək. Bu, yeni seçilmiş AŞPA prezidentinin Azərbaycana ilk səfəridir. Bakının Yasamalı rayonundakı idman sağlamlıq kompleksində əsaslı təmir tikinti işlərinə başlanılıb. Deyilənə görə stadionun ot örtüyü dəyişəcək, divarlarına yeni üzlüklər vurulacaq. Sakinlər isə narahatdır ki, stadion sökülüb yerində yaşayış binası tikilə bilər. Məhsul stadionu əsasən müxalifət partiyalarının miting məkanı kimi tanınır. Bakı şəhər icra hakimiyyəti kütləvi tədbirlərdən ötürü Yasamalı rayonunda bu stadionu ayırır. Yasamalı rayon icra hakimiyyətindən bildiriblər ki, stadion uzun illərdir əsaslı təmir aparılmaması, baxımsız qalması səbəbindən pis vəziyyətə düşüb. Buna görə də burada hər hansı idman tədbirlərinin keçirilməsi mümkünsüz olub. Stadion gecə saatlarında tüfeyli həyat tərzi keçirən şəxslərin yığılma yerinə çevrilmişdi və bu da ətraf binalarda yaşayan sakinlərin narazılığına səbəb olub. Sakinlərin çoxsaylı müraciətləri nəzərə alınaraq, həmçinin stadionu müxtəlif idman yarışları üçün yararlı vəziyyətə salmaq, burada idman qurğularını, ot örtüyünü yeniləmək məqsədi ilə Yasamal rayonu idman sağlamlıq kompleksində əsaslı təmir işlərinə başlanılıb. Statın sonu. Hakimiyyətin məhsul stadionunda söküntü işlərinə başlaması onun xalqdan qorxusunu nümayiş etdirir. Hamımız xatırlayırıq ki, bu ilin əvvəlində Milli Şuranın təşəbbüsü ilə keçirilən 19 yanvar mitingindəki izdihamdan sonra xalqdan ciddi qorxu yaşadı hakimiyyət. Ötən müddətdə mitinglərin qarşısını zorakı yolla alıblar, indi isə çarəni məhsul stadionunu sökməkdə bilirlər. Yenə də səhv edirlər, çünki 19 yanvardakı izdiham məhsul stadionunun yeri ilə bağlı deyildi. Xalq ayağa qalxanda, istənilən məkanda, məhsul stadionunda olduğundan da böyük izdiham yarada bilər. Artıq xalqımızın dəyişik istəyi günü-gündən artır, narazılıq, etiraz enerjisi günü-gündən artır və Azərbaycan xalqı fərqindədir ki, o hamılıqla dinc mübarizəyə qoşulsa, onu heç bir qüvvə qarşısına ala bilməz. Hakimiyyətə isə təklif edirəm ki, sonradan bu addımına görə peşman olmamaqdan ötürü təcili məhsul stadionunu bərpa edib, təmiri başa çatdırıb, təmir edib xalqa qaytarsın. Əks təqdirdə onsuz da mitinglərin qarşısını almaq mümkün olmayacaq və bir gün Azərbaycan iqtidarı məhsul stadionunu söktüyü üçün peşman olacaq, amma onda gec ola bilər. Ona görə də indidən xalqın dinc etirazları üçün mərkəzdə yerlər müəyyənləşməlidir. Vəkil Adil İsmayılovun fəaliyyətinə bir illik qadağa qoyulduğu bildirilir. Adil İsmayılovdan şikayəti onun həmkarıdır və müvafiq qərar Vəkillər Kollegiyası tərəfindən qəbul edilib. Adil İsmayılov rəsmi qərar açıqlanmayana qədər bu barədə danışmaq və şikayət verən həmkarının da adını demək istəmədiyini bildirib. Xatırladaq ki, Adil İsmayılov son günlər sosial şəbəkələrdə Vəkillər Kollegiyasını tənqid edirdi. Son günlər bəzi kütləvi informasiya vasitələri və sosial şəbəkələrdə Milli Məclisin komitə sədri, Yapon İcra Katibinin müavini Siyavuş Novruzovun keçmişdə uzun müddət nazir vəzifəsində çalışanları tənqid etməsi, onların milyardları taladıqları və bugün mövqeyisizlik nümayiş etdirmələrini bildirməsi ilə bağlı müxtəlif fikirlər yayılıb. Bəziləri Siyavuş Novruzovun bu açıqlaması ilə bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırmalar aparılmasının vacibliyini vurğulayıblar. Trend Baş Prokurorluq tərəfindən deputatın səsləndirdiyi fikirlərlə bağlı araşdırmaların aparılıb-aparılmadığını dəqiqləşdirmək üçün qurumun mətbuat xidməti ilə əlaqə saxlayıb.
Baş prokurorluğun rəsmisi Eldar Sultanov bildirib ki, qeyd edilən məsələlərlə əlaqədar Baş prokurorluqda hər hansı araşdırmalar aparılmır. Səhiyyə Nazirliyi Azərbaycan Baş Nazirinin müavini, Yeni Azərbaycan Partiyasının sədr müavini İcra Katibi Əli Əhmədovun donor olması mümkünsüzlüyü ilə bağlı yayılan iddialara münasibət bildirib. Qeyd olunub ki, digər donorlar kimi Əli Əhmədov da həkim müayinəsindən keçib donor olmaq üçün heç bir əks göstəriş aşkarlamayıb. Stat. O dəfələrlə qan verdiyi üçün qan verməyə tam yararlı olması müəyyən edilib və qan götürülüb. Qan vermə prosesi tam normal keçib. Statın sonu.